Salam değerli izleyicilerimiz, aziz kanalımızın abunəçiləri. Çox gözəl, möhtəşəm bir mənzildə sizi tanış edəcəm. Alternativ olmayan bir mənzildir. 3 otaqlı, super təmirli bir mənzildir. Yəni ev sahibi öz üçün təmir edib, keyfiyyətli materiallar əsasında təmir olunmuşdur və hal-hazırda mənzili satır. Mən mənzili sizlərə təqdim edəcəm. Qanuni 3 otaq, 98 kvadrat ümumi sahəyə malikdir. Yəni, radno üsudadır, heç bir pirdelik işleri görməyik. Proyekt necədirsə, o şəkildə də təmir olunub. Təmir zamanında kifayət qədər keyfiyyətli və bahalı materiallardan istifadə olunmuşdur ki, siz bunu mənzilə gəlib yerində, əyni şəkildə baxdıqda da görəcəksiniz. Bahalı qapılar, bahalı parket, yəni bambuk parketdən istifadə olunmuş bir mənzildir. Mənzil sizlərə təqdim edirəm, yəni bu mənzil çox qalmayacaq, qısa müddət ərzində bu mənzil satılacaq. Qiymət də çox münasibdir, tam əşyalarla birlikdə satışa təklif olunur. Keçək təqdimatımıza öncə abunə olun və videomuzu bəyənin. Keçək təqdimatımıza. Baxın, giriş qapımız, burada bir giriş qapımız var, çox keyfiyyətli giriş qapısıdır. Həqiqətən də bahalı Türkiyə istehsalı giriş qapısıdır. Girişdə sağ hissədən başlayaq, burada domofonumuz var. Kim geldiğini görmek için böyle bir kamera sistemimiz de var. Gördüğünüz gibi, baxın, çölde olan şəxslər görebilirsiniz. Burada elektrik açarları ayrı-ayrılıqda yerleştirilir. Yani tam, güzel, hazır bir mənzildir. Keçek sol sistemimizde. Sol sistemimizde burada girişte solda üst giyimlerinizi yerleştirebileceğiniz gardırobumuz var. Bu da mənzildə qalacaq, yani götürülmeyecek. Bu mənzilimizin giriş hissəsidir. Girişdə sağda hamam tuvaletimiz yerleşir. Burada mənzilin tuvaletidir. Baxın, belə gözəl, səliqəli bir tuvalet yerleşir. Burada mənzilimizin hamam hissəsidir. Baxın, belə zövqlə təmir olunmuş hamam hissədir. Qapılar da çox gözəl qapılardır, keyfiyyətli qapılardır. Və kombi bataryalarımızın quruluşuna baxın, bir də izləyəcəm. Baxın, burada belə bir batarya hissələrimiz var. Çox adam belə yerdən bu şəkildə qoyur. Amma ev sahibi belə bir gözəl, uzun. Bu da həm də evin isitmə sistemini, temperaturunu orta səviyyədə saxlayır. Giriş hissəni təqdim elədik izləyəcəmiz. Baxın, belə bir dartma tavanımız da var. Keçirik ikincisi, mənzilin dəhliz hissəsinə. Burada isə mənzilimizin dəhliz hissəsidir. Burada otaqlarımız bölünür. Burada mətbəximiz, qonaq otağımız, valideyn yataq otağımız, burada isə uşaq otağımızdır. Yer çəkər proyekti, yəni skvazmoy. Otaqlardan iki qismi, bu digər istiqamətə, iki qismi isə bu istiqamətə baxır. Yəni hər iki tərəfə açılan pəncərələr var. Soldan sağa doğru, yəni mən sizə mənzil təqdim edəcəm. Ümumilikdə 3 sanitar qovşağımız var. Yəni biri buradadır, ikisi buradadır, biri də valideyn yataq otağındadır. Mənzildə gördüyümüz bütün əşyalar da qiymətə daxildir. Yalnız qonaq otağındakı televizor xaric, bir dənə televizor götürəcək, qalan əşyaların 90%-i mənzildə qalacaq. Belə bir gözəl mətbəx hissəmiz var, əziz izləyicilərimiz. Baxın, çox gözəl təmir olunmuş, əşyalarla yerləşdirilmiş bir mətbəx hissədir. Mənzilimiz qeyd edim, orta evdir. Yəni, uqlavaya falan düşmür. Yəni, istilik sistemini baxımından və yayda sərin olma baxımından çox sərfəlidir. Sağ-sol qonşunun evi qızına görə qışda çox da siz kombidən istifadə edə bilməyəcəksiniz. Burada mənzilimizin eyvanı yerleşir ki, eyvanda da belə bir gardırop hissə və kondisioner yerleşdirilib. Ora mətbəxin artıq əşyalarını ora yerleşdirə bilirsiniz. Otaqlarımızı döşəmək göstərim. Baxın, bambuk parketdir. Mənzildə bir nüans var, onu deyim sizə. Mənzilin bütün aboylarını ev sahibi dəyişib. Baxın, koridordakı aboya baxın. Hamısı yeni vurulmuş aboylardır. Hamısını yeni dəyişib. Sadəcə zalda və uşaq yataq otağının aboyu yəni yarımçıq qalıb. İşlər görülüb. Məsələn, burada dekor vurulub. Bu hissədə aboyun bir hissəsi yeni vurulub. Qalıb, yan hissələr qalıb. Orada da evdə də işlər gedir. Yəni bunlar hamısı tam şəkildə təhvil veriləcəkdir. Burada mənzilimizin zal yerləşir. Baxın, belə kvadrat şəklində zaldır. Yəni nazik uzun deyil. Əşyalarınızı bura rahatlıqla yerləşdirə bilərsiniz. Baxın, belə bir gözəl zal hissəmizdir. Məsələn, nə edirsiniz? Uqlavoy divanınızı və yaxud da ki, divanınızı buradan yerləşdirirsiniz. Televizorunuzu, stendinizi orada yığdınız.
Burada da gözəl masa hissənizi yerləşdirə bilərsiniz və yaxud da masanı qapıdan girişdə o hissəyə rahatlıqla yerləşdirə bilərsiniz. Hündürlüyü də çox gözəldir. Yəni baxın, çılçıraqdan baxanda görəcəksiniz ki, hündürlüyü çoxdur. Mənim əlim məsələn çılçırağa güclə çatır. Belə hündürlüyü var. Qonaq otağında sizlərə təqdim elədik. Burada böyük yataq otağıdır, yəni valideyn yataq otağıdır. Giririk, belə bir valideyn yataq otağı hissəmiz var. Burada hansı otaqdan eyvana çıxış olmalıdır? Bir baxaram. Baxın, çox gözəl bir yataq otağıdır. Baxın. Yox, burada normal. Hə, burdandır. Baxın. Buradan da yataq otağına çıxış var. Bu yataq otağımızın eyvanı cam balkonla bağlanılıb. Biraz tozlu, ev sahibi xahiş elədi ki, o eyvanlara çıxmayaq. Toz olacaq. Hər iki eyvanımız cam balkonla bağlanılıb. İstənilən şəxs olsun, yəni açıq bağlanan bir şeydir. Burada da bir sanitar qovşağımız var. Yəni hamamımız var burada da. Aksesuarlarımız tam olaraq yerləşdirilib. Hazır şəkildədir. Işıqlarını söndürək. Bu qapılar hazır alınma qapılar deyil. Yəni ev sahibi tərəfindən evə uyğun şəkildə, dizayna uyğun şəkildə düzəldilib. Yəni burada evin hündürlüyünə uyğun olaraq yığılmış qapıdır. Baxın, bir də bu uşaq yataq otağımızdır. Bir də burada plintus işləri, aboy işləri yarımçıq qalıb. Bunlar ev sahibi tərəfindən görülüb. Ya hətta dedi ki, aboylarını almışam, sadəcə quraşdırılması və vurulması qalıb. Bu da mənzilimizin uşaq yataq otağı. Əzizləyicilərimiz, baxın. Belə bir uşaq yataq otağı hissəmiz var. İndi isə keçək mənzilimizin məlumatlarına. Məlumatları sizlərə qeyd edim. Yasamal rayonu Yeni Yasamal qəsəbəsində 77 nömrəli avtobusun son dayanacağına yaxın yeni tikili 12 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 98 kvadrat ümumi sahəyə malik, qanuni 3 otaqlı, tam təmirli bir mənzildir. Mənzilimizin sənədləri qaydasındadır. Əşyalarla birlikdə satışa təklif olunur. Mənzilimizin qiyməti 165 min manat başlanğıc qiymətdir. Real alıcıya indirim gözlənilir. Daha dolğun və ətraflı məlumat üçün əlaqə nömrəmizlə əlaqə saxlayıb mənzili həm əyni şəkildə baxa bilərsiniz, həm də digər məlumatları dolğun şəkildə əldə edə bilərsiniz. Buyurun, çox sağ olun izlədiyiniz üçün və bəyəndiyiniz üçün. Növbəti çəkilişdə görüşənə dək Allah alana və satana xeyir versin. Sağ olun.